İlk növbədə sizi Müəllimlər İnstitutunun yeni binasının açılışı münasibəti ilə təbrik etmək istəyirəm. Gözəl binadır. Çox gözəl şərait yaradılıb. Memarlıq baxımından da Naxçıvan şəhərini daha da gözəlləşdirir. Bu binanın tikintisi onu göstərir ki, Naxçıvan uğurla, sürətlə inkişaf edir. Respublikada son illər ərzində böyük quruculuq, abadlıq işləri görülmüşdür. Naxçıvan Muxtar Respublikası bütün iqtisadi göstəricilərinə görə çox sürətlə inkişaf edən respublikadır. Son 15 il ərzində respublikanın ümumi daxili məhsulu 10 dəfəyə yaxın artıbdır. Bu, məncə, dünya miqyasında rekord göstəricidir. Bütün uğurlar münasibəti ilə Respublika rəhbərliyini, Naxçıvan Muxtar Respublikasının bütün sakinlərini ürəkdən təbrik etmək istəyirəm. Naxçıvan şəhəri, bütün şəhərlər abadlaşır, gözəlləşir, çox böyük quruculuq işləri aparılır, yaşıllaşdırma işləri aparılır, yol boyunca vaxtı ilə əkilmiş ağaclar indi böyüyüb, çox gözəl mənzərə yaradır. Binalar təmir olunur, yeni gözəl binalar tikilir. Bir sözlə, Naxçıvanın uğurlu inkişafı hər bir Azərbaycan vətəndaşının istəyinə bağlı olan məsələdir. Çünki Naxçıvan bizim tarixi diyarımızdır, qədim Azərbaycan torpağıdır, tarixi yerdir. Burada yerləşən tarixi abidələr Azərbaycan xalqının istedadını göstərir. Onu göstərir ki, Azərbaycan xalqı əsrlər boyu bu diyarda yaşayıb yaratmışdır. Naxçıvan strateji yerdə yerləşir. Ölkəmizin təhlükəsizliyi, inkişafı üçün xüsusi rol oynayır. Naxçıvanın uğurlu inkişafı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Həm Sovet dövründə daima Naxçıvana böyük diqqət göstərmişdir və o vaxt Respublikanın inkişafı üçün çox böyük işlər görülmüşdür. 90-cı illərin əvvəllərində Naxçıvan üçün ən ağır illərdə Ulu Öndər Naxçıvanlarla birlikdə burada çox ağır şəraitdə Naxçıvanı böyük bəlalardan qurtara bilmişdir. Biz hamımız o illəri yaxşı xatırlayırıq, bilirik ki, bizim mənfur düşmənlərimizin niyyəti eyni zamanda Naxçıvanı da işğal etməkdən ibarət idi. Naxçıvana qarşı onlar silahlı hücumlar təşkil edirdilər. Ancaq Naxçıvanlar Ulu Öndərin ətrafında sıx birləşərək düşmənə layiqli cavab verib onları yerinə oturtmuşlar. O illərdə Naxçıvan üçün və ümumiyyətcə Azərbaycan üçün həlledici məsələlər öz həllini tapmışdır. Ulu Öndərin rəhbərliyi ilə Naxçıvan o ağır illərdən şərəflə çıxa bilmişdir və ölkəmizin müstəqilliyi işində Naxçıvanın çox böyük rolu olmuşdur. Məhz o illərdə Ulu Öndər Heydər Əliyev Azərbaycan Xalq Cümhuriyyətinin bayrağını Naxçıvanda rəsmi bayraq kimi təsdiq etdi və Azərbaycan Ali Soveti qarşısında vəsatət qaldırılmışdır ki, bu bayraq dövlət bayrağı kimi qəbul edilsin. Ancaq o vaxt Azərbaycan rəhbərliyi buna imkan vermədi. O vaxt Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Naxçıvan adlanırdı və bu addan Sovet Sosialist sözləri çıxarıldı Ulu Öndərin təklifi ilə. Hələ Sovet dövründə bu baş vermişdir. Sovet İttifaqının saxlanmasına dair keçirilmiş referendum Naxçıvanda keçirilmədi. Bütün bu işlər böyük cəsarət tələb edir. Bütün bu işlər onu göstərirdi ki, Ulu Öndər müstəqillik arzuları ilə həmişə yaşayırdı və Azərbaycanın dövlət müstəqilliyinin təmin edilməsində Ulu Öndərin və Naxçıvanların çox böyük rolu vardır. Ondan sonraki dövrdə də Azərbaycan prezidenti kimi işləyən dövrdə Ulu Öndər həmişə Naxçıvana diqqət göstərirdi, qayğı göstərirdi, dəfələrlə Naxçıvana səfərlər edirdi. Və bu yaxınlarda Ulu Öndərin 95 illiyinə həsr edilmiş
təntənəli mərasimdə çıxış edərkən o cümlədən onun Naxçıvan dövrü haqqında söz açmışdım və bildirmişdim ki, bu gün də Heydər Əliyev siyasəti Azərbaycanda yaşayır, davam edir və əbədi yaşamalıdır və yaşayacaq. Biz bu siyasətin gözəl nəticələrini görürük. Ölkəmizin hər bir yerində, o cümlədən Naxçıvan Muxtar Respublikasında bir də demək istəyirəm ki, burada aparılan işlər çox yüksək qiymətə layiqdir. Çox böyük zəhmət tələb edir, çox böyük məhəbbət tələb edir. Görürəm ki, bütün görülən işlər böyük məhəbbətlə, böyük zövqlə edilir ki, insanlar üçün yaxşı şərait yaradılsın. Naxçıvan Muxtar Respublikası bundan sonra da uğurla inkişaf etsin. Mən də Ulu Öndərin siyasi xəttinə sadiq qalaraq bütün sahələrdə, o cümlədən Naxçıvana olan qayğı, diqqət məsələlərində o yolu davam etdirirəm. Bu səfər mənim prezident kimi Naxçıvana sadəcə 14-cü səfərimdir. Prezident kimi ilk dəfə düz 14 il bundan əvvəl 2004-cü ilin may ayında gəlmişdim. Və bu 14 il ərzində daim Naxçıvanda gedən işləri diqqətdə saxlayıram və Respublikanın uğurlu inkişafı üçün nə lazımsa onu da biz edirik. İlk növbədə Naxçıvanın təhlükəsizlik məsələləri ilə bağlı çox böyük işlər görülüb. Siz burada düşmənlə üz-üzə yaşayırsınız, yaradırsınız və əlbəttə ki, ilk növbədə Naxçıvan Muxtar Respublikasının uğurlu inkişafı üçün təhlükəsizlik tədbirləri ön planda olmalıdır və prioritet məsələ olmalıdır. Elə də biz bunu qəbul edirik və Naxçıvan hərbi potensialının gücləndirilməsində böyük işlər görülüb. Azərbaycan Silahlı Qüvvələrinin tərkib hissəsi olan Naxçıvan ordusu ən müasir silahlar və texnika ilə təchiz edilmişdir. Biz son illər ərzində Azərbaycan ordusunu böyük dərəcədə gücləndirə bilmişik və alınan müasir texnikanın demək olar ki, bütün növləri, yaxud da ki, əksər növləri Naxçıvana göndərilir. Naxçıvanın coğrafi yerləşməsinə, relyefinə uyğun şəkildə bütün müasir texnikalar göndərilir və bugün Naxçıvan ordusu böyük qüvvəyə malikdir və düşmənin istənilən təhribatının qarşısını ala bilər və eyni zamanda uğurlu əks hücum əməliyyatı keçirə bilər. Naxçıvanda yerləşdirilmiş müasir silahlar, o cümlədən uzaq mənzilli raketlər düşmənin istənilən hərbi hədəfini məhv edə bilər. Yəni, təhlükəsizlik məsələləri tam təmin olunub, bu məsələ daim diqqət mərkəzindədir. Və əlbəttə, bu imkan verir ki, Naxçıvan uğurla, sürətlə inkişaf etsin. Burada böyük infrastruktur layihələri icra edilibdir. 10 ildən çoxdur ki, Naxçıvan Muxtar Respublikasının qazlaşdırması ilə bağlı məsələlər öz həllini tapıb. 100% qazlaşdırma təmin edilibdir. Biz hələ Azərbaycanın ümumi qazlaşdırılmasını hardasa 93-94% səviyyəsində təmin edə bilmişik. Bu ilin sonuna qədər 95%-a çatacaq. Ancaq Naxçıvan Muxtar Respublikasında artıq 10 ildən çoxdur ki, 100% qazlaşdırma təmin edilib. Elektrik enerjisi ilə məsələlər öz həllini tapıb. Mənim yadımdadır, 90-cı illərin əvvəllərində atamın yanına gələrkən qaranlıq içində yaşayırdıq. Şam işığı ilə biz özümüzü təmin edirdik. Ulu Öndər Heydər Əliyev onun iş kabinetində kerosin lampasının işığı ilə işləyir. Yəni, biz o günləri yaxşı xatırlayırıq. Bugün elektrik enerjisi ilə bütün problemlər həll olunur. Son illərdə 8 elektrik stansiyası tikilib və hal-hazırda tikilməkdə olan Ordubad su elektrik stansiyası, 36 megavat gücündə olan stansiya, işə düşəndən sonra Naxçıvan Muxtar Respublikası öz enerji tələbatının 100%-ni bərpa olunan enerji hesabına təmin edəcəkdir. Bu, dünya miqyasında bəlkə də yeganə belə bir hal olacaqdır. Və bugün Naxçıvan elektrik enerjisini ixrac edə bilər və
Amerikadam ki, o cümlədən günəş elektrik stansiyası tikilib, su elektrik stansiyaları tikilir və Naxçıvanın artan sənaye potensialını təmin edəcək güclü elektrik təsərrüfat yaradılıbdır. Naxçıvan əhalisi artır, sənaye istehsalı bundan sonra da artacaq. Ona görə bu məsələyə biz daim diqqət göstərməliyik. İçməli su layihələri uğurla icra edilib. Bugün Şərur şəhərinin içməli su layihəsini biz rəsmi olaraq açdıq. Ondan əvvəl Naxçıvan şəhəri, Şahbuz, Cülfa şəhərlərinin içməli su layihələri başa çatıb. Digər şəhərlərdə işlər gedir və bütün şəhərlərin içməli su kanalizasiya problemləri həll olunacaqdır. Avtomobil yolları salınır. Hal-hazırda Cülfa-Ordubad avtomobil yolu salınır və bu yol şəhərlər arası yollar arasında sonuncu layihədir. Bundan əvvəl bütün digər şəhərlər arası yollar Naxçıvan Sədərək, Naxçıvan Şahbuz, Naxçıvan Cülfa yolları tam təmir olunub, salınıb, istifadə verilmişdir. Yəni bu bütün infrastruktur artıq Naxçıvanın güclü potensialını təmin edir. Və əlbəttə sosial məsələlərin həlli. Xəstəxanalar, məktəblər, olimpiya mərkəzləri, mədəniyyət ocaqları, bütün bunlar son illər ərzində görülən işlər əlbəttə ki, Respublikanın potensialını artırır. Naxçıvan şəhər rayon xəstəxanası, doğum mərkəzi, müalicə diaqnostika mərkəzi, bütün şəhərlərin mərkəzi rayon xəstəxanaları tikilib. Yəni, böyük quruculuq işləri aparılır. Əlbəttə, iqtisadiyyatın real sektorunun inkişafına da böyük diqqət göstərilir. Sənaye müəssisələri yaradılır, ixrac imkanları artır, kənd təsərrüfatı uğurla inkişaf edir, Naxçıvan özünü taxılla təmin edir və son qəbul edilmiş qərarlar kənd təsərrüfatının inkişafına daha da böyük təkən verəcək. Bitkiçiliyi ilə bağlı pivot suvarma sistemlərinin quraşdırılması nəzərdə tutulur, heyvandarlıqla bağlı süni mayalanma mərkəzi yaradılır ki, potensial daha da böyük olsun. Və bildiyiniz kimi, Azərbaycan hal-hazırda Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması ilə ciddi məşğuldur. Azərbaycan ərazisində bu layihə ilə bağlı bütün işlər görülüb və biz bu layihənin tam başa çatması üçün böyük maliyyə vəsaiti ayırmışıq. Ümid edirəm ki, gələcək 3 il ərzində bu layihə tam istifadə veriləcəkdir. Hər halda planımız bundan ibarətdir və belə olan halda Naxçıvan dəmir yolu ilə Azərbaycanın əsas hissəsi ilə birləşəcək və beləliklə bu blokadadan, mühasirədən canını qurtaracaqdır. Yəni, bu böyük işlərin görülməsi bir də onu göstərir ki, Naxçıvanın çox böyük potensialı var və burada görülən işlər bir də demək istəyirəm ki, çox böyük qiymətə layiqdir. Onu da bildirmək istəyirəm ki, bu il Naxçıvan bütün İslam dünyasında artıq özünü göstərəcək. Çünki bu il Naxçıvan İslam mədəniyyəti paytaxtı şərəfli adı daşıyır. Bir neçə il bundan əvvəl Bakı bu ada layiq görülmüşdür və biz o vaxt İSESCO-ya müraciət etmişdik ki, biz istəyirik ki, ikinci Azərbaycan şəhəri, məhz Naxçıvan şəhəri bu ada layiq görülsün. Çünki Naxçıvan buna layiqdir. Bilirəm ki, bu gözəl hadisə ilə bağlı təntənəli tədbirlər keçiriləcəkdir. Çoxlu qonaqlar gələcəklər. Bir də görəcəklər ki, dünyada belə gözəl məkan var. Gözəl təbiəti, iqlimi, havası, mənzərəsi, binaları və ən önəmli gözəl insanlar olan gözəl məkan var. Bu məkanın adı Naxçıvandır. Sizi bir daha salamlayıram. Bütün uğurlar münasibəti ilə təbrik edirəm. Yeni uğurlar olsun. Sağ olun.